Sumqayıt şəhəri, dəniz kənarı bulvarda yerləşən Sumqayıt City Park bulvar yaşayış kompleksində hər kəsin xəyal edə biləcəyi möhtəşəm dəniz mənzərəli mənzillər sizin həyatınızın mənasına rəng atacaq. İşıqlı və geniş mənzillər, açıq havada uşaq, idman və əyləncə parkı, iaşı obyektləri ilə 5 ulduzlu həyat yaşamaq sizi gözləyir. 5999 manat ilkin ödəniş etməklə şəhərin ən gözəl yerində mənzil sahibi ola bilərsiniz. Əlaqə telefonu 051-319-3910 070-319-3910